Bize verir M5-7 nöqtəsindən keçən və mərkəzi x kvadratı üstə gəlsin y kvadrat 4x çıxılsın 6y çıxılsın 10 bərabərdir 0 çevrəsinin mərkəzi ilə eyni olan çevrəni təmin yazın. Yer buradan keçsin, mərkəz də bundan eyni olsun. Demək bizə bu çevrədən təkcə mərkəz lazımdır. Bu tənlikdən mərkəzin koordinatı lazımdır. Mərkəzin koordinatını tapmaq üçün biz çevrənin tənliyin ümumi şəkli var idi. X müsavi kvadratı, y minus b-nin kvadratı bərabərdir e kvadrat. Biz bunu bu formaya salmalıyıq. Onun üçün x kvadrat çıx 4x'i biz nə yaza bilirik? Y kvadratı çıx 6y yaza bilirik y minus 3 kvadratı. Buna əlavə olaraq 4 verdik. Çünki bunun açılışında x kvadrat çıx 4x 4 var. Buna da əlavə 9 verdik. 4, 9 nə qədərdir? 13. Demək 13 əlavə verdiksə 13 çıxmalıyıq. Bu olacaq artıq minus 23. 23'ü də atıram sağ tərəfə 23. Onda bunun mərkəzinin koordinatları təkcə bizə lazım idisə, onda götürdüm 2, 3. Aydındır. Buna m ştrix deyirəm, çünki orada bizə şərtdə m nöqtəsi verir. Demək də bu bizə lazım deyil inşallah. M ştrix 200, bu mərkəzin koordinatı. Artıq çevrənin tənliyi burada, bu mərkəzin koordinatlarını yazsaq, x minus 2'nin kvadratı, y minus 3'ün kvadratı bərabərdir l kvadratı. L'ni tapmaq üçün artıq biz 5-7 nöqtəsini qoymalıyıq. Çünki deyir ki, 5-7 nöqtəsindən keçir. Onda 5 çıxılsın 2'nin kvadratı 9 eləyəcək, 7 çıxılsın kvadratı 16 eləyəcək, bərabərdir l kvadratı. L kvadratı 25 olacaq. Onda düsturda qoyulan yerdə və bizə açıq şəkildə verilmiş olar. Mən də bunu açıram. X kvadratı çıx 4x üstə gəl 4, y kvadratı çıx 6y üstə gəl 9, bərabərdir 25. Atıram sol tərəfə x kvadrat çıx 4x üstə gəl y kvadrat çıx 6y, 4, 9, 13, 13 çıx 25, mənfi 12 bərabərdir 0 olacaq. Demək çevirən təmin olur. Aydındır. Belə. 13-cü sual. X minus 3'ün kvadratı üstə gəlsin y plus 2'nin kvadratı bərabərdir 2 çevrəsi ilə 2x minus y bərabərdir 5 düz xəttinin kəsişmə nöqtəsinin koordinatlarını tapın. Şu an burada əvəz etmə. Artıq ümumiyyətlə kəsişmə nöqtə deyən kimi ağlınıza gəlsin tənliklər sistemi. Tənliklər sistemində necə üsullardan istifadə edirsiniz? Burada da baxırsan, məsələn, toplama üsulundan biz burada dəyişən yox edə bilmərik. Burada bir dənə dəyişəni yox edə bilərik, y ya x-i əvəz etməklə. Ne edirəm? Burada hətta uşaqlar birbaşa y üstə gəlkini də əvəz edə bilərik. Məsələn, y-i sağ tərəfə atıram. 2x minus 3 kimi edəcək. Bəli, y-i sağ tərəfə atsam, y plus 5 eləyər. Onun üçün bu izə verirəm. Y plus 2 bərabərdir 2x minus 3'ə. Yəni, y 2x'in yanına gedəndə 2x minus y olacaq. Mənfi 3 də bu izə gedəndə 5 olacaq. Yəni, bərabərlik ödənəcək. Demək, biz y plus 2'nin yerinə 2x minus 3 yazacaq. Uşaqlar, yenə deyirəm. Burada y-i tapıb yerinə yaza bilərsiniz. Yəni, problem deyil, məcbur deyilsiniz belə yazmağa. Bunu elə belə yazın. Y-i tapırıq 2x minus 5, apar qoyuruq yerinə. O da elə 2x minus 3. Yəni, bu alır. Olur, x minus 3'ün kvadratı, 2x minus 3'ün kvadratı bərabərdir 2. Bunu həll edir. Bu artıq bir dənə dəyişəndən asılıdır. Açıram bunu, x kvadrat 6x plus 9, 4x kvadrat 12x plus 9, çıx 2 bərabər 0. Bu da yazır 5x kvadrat çıx 18x plus, bu neçə edir? 18 çıx 2 plus 16 bərabər 0. Şu an hasil 80, cəm 18 ilə nədətlər? 10'dan 8. 10'dan 8'i 5'e bölsək, bu da x1 olacaq, 2, x2 olacaq, 1,6. Artıq gətirib o əvəz elədiyimizdə, yəni burada tənlik sadəsində, bunları yerinə yazmaqla y-i tapırıq. Y1'i tapmaq üçün aparıb orada x1'i qoyacam. 2'ni qoyuram yerinə. 2 vur 2, 4, 4'dən 5 çıxanda mənfi 1. Demək y1 mənfi 1 oldu. Bu cüt hazır. 1 onda 6'ını qoyuram. 1 onda 6'ını 2'ye vurandı. 3 ondaki, 3 ondakiden 5 çıxanda mənfi 1,8. Həllər cüt şəkildə yazsaq 2 mənfi 1 və 1 onda 6 mənfi 1 onda 8 doğru cavab olacaq. Kəsişmə nöqtəsi qoyulur. 15-ci sual. Mərkəzi
M-1-2 nöqtəsində olan çevrəyə A -4-1 nöqtəsindən çəkilmiş toxunanlar qarşılıqlı perpendikulyar olarsa bu çevrənin təlini yazmış alır. Demək bizə çevrə verib və -4-1 nöqtəsindən də toxunan çəkilib. Demək bir çevrə mərkəzin koordinatlarda koordinat -1 müsbət 2-dir. -4-1-dən toxunanlar çəkilib və perpendikulyardır deyirsək, onda buna oxşadaq bu cür. Fərz eləyək ki, həmin toxunanlar buradadır. A nöqtəsi -4-1 nöqtəsində deyil, toxunan çəkilib və bu toxunanlar perpendikulyardır uşaqlar bir-birinə. Perpendikulyardırsa uşaqlar, mən mərkəzdən toxunma nöqtəsinə radius çəkərəmsə, burada bir 90 dərəcə yaranır. Perpendikulyarlıq olar. Digər tərəfə də çəkərəm bunu. Uşaqlar, burada hansı figur yaranır? Kvadrat. Kvadratın da diagonalın tapıb, tərəfin rahatlıqla tapıb, sizə bu çevrənin təlini yazır. Çevrənin təlini yazmaq üçün bizə radius lazımdır. Çevrənin təlində düstur. Mərkəz var. X minus A-nın kvadratı X minus B-nin kvadratı bərabər deyil kvadratıdır. AB var. Bir də radius lazımdır. İki nöqtə arasında məsafə düsturuna görə tapıram. D bərabərdir nəyə? -1-dən -4-ü çıxanda 3 eləyəcək, kvadrat 9. 2-dən də -1 çıxanda yenə 3 eləyəcək, kvadrat 9. 18, bu da eləyəcək 3 köşdə 2. Şu an diagonalı 3 köşdə 2 olan kvadratın radiusu neçə olur? 3. Çünki kvadratın diagonalı tərəfin köşdə 2-misinə bərabərdir. Onda çevrənin təlini olacaq x minus plus 1-in kvadratı, y minus 2-nin kvadratı bərabərdir r kvadratı. R də üstü kvadrat olacaq 9. Aydındır? 19. Deyir ki, y bərabərdir 4, y bərabər 14 düz xətlərinə. Demək, y bərabərdir 4 düz xətli deyəndə bilirsiniz uşaqlar. Y-in 4-ündən x oxuna paralel keçir. Və y bərabərdir 14. Y bərabər 14 düz xətlə budur. Deyir ki, y bərabər 4, y bərabər 14 düz xətlərinə və ordinat oxuna toxunub mərkəzi koordinat müstəvisinin ikinci rübündə yerləşən çevrə. Uşaqlar, koordinat müstəvisi ikinci rübündə yerləşirsə, onda çevrə bu izlədir. Demək, bunlara toxunur və ordinat oxuna toxunur. Demək, çevrəmiz bu formada olacaq. Baxın uşaqlar, çevrə bu formada olacaq. Onda bunun radiusunu tapa bilirik biz uşaqlar. Radius 5 olacaq, bəli. Diametri 10 olacaq, çünki 4 ilə 14 arasında məsafə 10 vahiddir. Bunun diametri 10 olacaq, radius 5 olacaq. Radiusunu tapdıq, bizə mərkəzin koordinatı lazımdır, onda necə tapıram? Buradan bura perpendikular çəkirəm, radius. Radius bu 0-dan 5 vahid məsafədə olacaq da, yəni bura -5-ə gelib düşəcək. -5 x-idir, y-i tapmaq üçün buradan bura qədər 5 vahiddir, 4 vahid bura qədərdir, 5 vahid yuxarı. Neçə vahid olacaq? 9 vahid olacaq. Aydındır, 9 vahid məsafədə yerləşir hündürlük olaraq. -5 9-su demək olacaq tənliyimiz x plus 5-in kvadratı, üstə gəlsin y minus 9-un kvadratı, bərabərdir r kvadratı da 25 olacaq. Aydın uşaqlar, bu -5 9 tapmaq aydın oldu. Burada y oxuna toxunduğuna görə, ikinci rübdə yerləşdiyinə görə, burada x, yəni mərkəzin bu radiusu bilirdik deyə, radius tapdıq 5-dir. 5 olduğuna görə mərkəz nöqtəsi artıq sol tərəfə y-ə toxunduğuna görə -5-ə düşəcək. Yəni x-in -5-ə düşəcək. Y-i də tapmaq üçün bu 4-ə toxunduğuna görə 0-dan 4-ə qədər 4 vahid məsafə var, əlavə olaraq 5 vahiddə radius var. 4 5 cəmi elədi 9 vahid məsafə. Ona görə y koordinatı 9 oldu. 25-ci sual. Uşaqlar, bizə deyir ki, A5-3 nöqtəsindən bu tənliyi verib x kvadratı üstə gəlsin y kvadratı, üstə gəlsin 2x, üstə gəlsin 10y, üstə gəlsin 22 bərabərdir 0 çevrəsinə qədər ən yaxın məsafəni tapın uşaqlar. Aha, demək çevrəyə qədər ən yaxın məsafəni bizdən istəyir. Uşaqlar, əslində yəni bunun çevrənin xaricində olduğunu demir bu bizə. Yəni çevrənin xaricində fərz edin bir neçə hal ola bilər də, içəridə də ola bilər. İçəridə olsa artıq radiusdan çıxarıq bunu, nəsə belə bir şey qurarıq, taparıq. Amma çöldə olsa necə olacaq uşaqlar? Fərz edirəm ki, çöldədir.
Yəni əksər misallarda çöldə verilir. Yəni içəridə heç verdiyini görməmişəm. Mərkəzdən bura qədər məsafənin fərqi yoxdur. İstənilən nöqtədən çevriyə qədər ən yaxın məsafəni istəyəndə birinci işiniz mərkəzə qədər məsafəni tapmaqdır. Mərkəzə qədər. Mərkəzə qədər məsafədən radiusu çıxandan sonra qalır ən yaxın məsafə. Amma bizdən buranı istəyir. Aydın uşaqlar. Demək uşaqlar bizə mərkəzin koordinatları lazımdır. Yenə bunu çevirən tənlik formasına yazırıq. X kvadrat üstə gəlir 2x-i biz x üstə gəlsin 1-in kvadratı yazarıq. Y kvadrat üstə gəlir 10-un y-də y üstə gəlsin 5-in kvadratı yazarıq. Buna əlavə 1, buna da əlavə 25 verildi, 26 oldu. Bu 22 olduğuna görə bərabər nə yazıram? 4 yazıram. Demək bunun mərkəzin koordinatları -1, -5, radiusu 2 olan çevrəyin tənliymiş bu. -1, -2, radiusu -1, -5, radiusu 2 olan. -1, -5, radiusu da 2 olan çevrənin tənliyi. Onda biz ümumi birinci məsafəni tapaq. Sonra 2-dən. Sonra 2'ni çıxırıq. D bərabərdir kök altında. 5'dən -1 çıxanda 6'nın kvadratı. 3'dən -5'in çıxanda 8'in kvadratı. Eləyir 100. 100'dən də çıxır. 10 çıxır. Ondan da radiusu çıxıram. 2'ni çıxıram. 8 Qalan neçə? 8. Bəli. Demək ən yaxın məsafə 8 olacaq. Və sonuncu sual 29-cu sual. Demək A-12 3 nöqtəsindən x minus 5'in kvadratı üstə gəlsin y minus 3'ün kvadratı bərabərdir 64 tənliyi ilə verilmiş çevriyə K nöqtəsində toxunan düz xətt çəkilmişdir. AK parçasının uzunluğunu tapın. Demək inşallah bizə bu çevrənin tənliyin hansı rübdə olduğunu yazaq. 5, 3, mərkəzi 5, 3, radiusu 8 olan çevrədir. Mərkəz 5, 3, x-in 5'i, y-in 3'ü, radiusu da 8 olan çevrənin tənliyidir. Demək 5, 3, radiusu 8. Radius 8 isə məlum məsələdir, bu gəlir oxları kəsilsə inşallah budur. Bu çevrədir. İndi